Milli Məclisin bugün keçirilən plenar iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında qanunvericiliyin pozulmasına görə İnzibati Xətalar Məcəlləsinə təklif edilən dəyişiklik layihəsi müzakirəyə çıxarılıb. Bir haber verir ki, 205-ci maddeye təklif edilir ki, əlilliyi olan şəxslərin hüquqları haqqında qanunvericiliyin pozulmasına, yəni əmək münasibətlərində əlillik əlamətlərinə görə hər hansı ayrı seçkiliyə yol verilməsinə, habelə kollektiv və əmək müqavilələrində digər işçilərlə münasibətdə əlilliyi olan şəxslərin əmək hüquqlarının məhdudlaşdırılmasına, əlilliyi olan şəxslərin səhhətinin peşə vəzifələrini yerinə yetirməsinə mane olduğu, yaxud başqa şəxslərin səhhəti və əmək təhlükəsizliyi üçün təhlükə törətdiyi hallar istisna olmaqla, onunla əlillik səbəbindən əmək müqaviləsini bağlamaqdan, işdən irəli çəkməkdən imtina edilməsinə, əmək müqaviləsinə xitam verilməsinə və öz razılığı olmadan başqa işə keçirilməsinə, ləğv edilməsi halları istisna olmaqla, müddətindən asılı olmayaraq reabilitasiya müəssisəsində və digər reabilitasiya subyektlərində müalicə keçən əlilliyi olan şəxslərlə bağlanmış əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə, müəssisənin ləğv edilməsi halları istisna olmaqla, həmin istehsalatda bədbəxt hadisələr nəticəsində əmək qabiliyyətini itirmiş və ya peşə xəstəliyinə tutulmuş və bunun nəticəsində əlilliyi müəyyən edilmiş işçi ilə əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə, əlilliyi olan şəxslərin tibbi peşə, əmək, psixoloji, pedaqoji, reabilitasiyası və sosial bacarıqların inkişafı məqsədi ilə tərtib olunmuş fərdi reabilitasiya proqramının orqanları və dövlətə məxsus olan hüquqi şəxslər tərəfindən icrasının təmin edilməməsinə, işə götürənlər həmin istehsalatda bədbəxt hadisələr nəticəsində əmək qabiliyyətini itirmiş və ya peşə xəstəliyinə tutulmuş və bunun nəticəsində əlilliyi müəyyən edilmiş işçilərin onların arzusu ilə əlilliyi olan şəxslərin hüquqları haqqında qanunun 11-ci maddəsinə uyğun olaraq təsdiq edilmiş fərdi reabilitasiya proqramını nəzərə alaraq işə düzəlməsi üçün iş yerlərindən ayırmamağa və ya yenilərini təşkil etməməyə görə 300 manatdan 500 manata dək məbləğdə cərimə edilməsi təklif edilir. 201.2-ci maddəyə istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində əlilliyi müəyyən edilmiş şəxslərin dığı fərdi evlərin onlar üçün uyğunlaşdırılması ilə bağlı xərclərin təqsirkar hüquqi və fiziki şəxslər dövlət orqanları tərəfindən ödənilməməsinə görə 500 manatdan 1000 manata dək məbləğdə cərimə edilməsi məsələsi təklif edilir. Məcəlləyə təklif edilən dəyişiklik birinci oxunuşda səsə qoyularaq qəbul edilir.